Rusiyanın Yuxarı Qarabağdakı sülh məramlı kontingentinin məsuliyyət zonasında heç bir atəşkəs pozuntusu qeydə alınmayıb. Bu barədə cümə axşamı Rusiya Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Rusiya sülh məramları Əsgəran, Ağdərə, Xocavənd və Laçın dəhlizində 4 marşrut üzrə patrol xidməti həyata keçirib. Qeyd olunur ki, 27 müşahidə məntəqəsində Rusiya sülh məramları vəziyyətin gecə-gündüz monitoringini aparır və atəşkəs rejiminə əməl olunmasını nəzarət edir. Sülh məramlı kontingentin mühəndis istehkam dəstələri ərazinin yoxlanılması, minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsini davam etdirir. Gün ərzində 1,8 hektar ərazi təmizlənib məlumatda deyilir. Vurğulanır ki, 2020-ci il noyabrın 23-dən indiyədək ümumilikdə 2362,3 hektar ərazi, 689,5 kilometr yol, 1937 tikili partlamamış mina və mərmilərdən təmizlənib, 26258 partlayıcı obyekt aşkar edilərək zərərsizləşdirilib.